Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Maria Zakharova Ermənistanı tənqid edib və bildirib ki, Ermənistanın bu addımı Rusiyada etiraz doğurub. Sputnik Armeniyanın məlumatına görə, Zakharova Ermənistan Konstitusiya Məhkəməsinin Beynəlxalq Cinayət Məhkəməsinin Roma statusunda təsbit olunmuş öhdəliklərini Konstitusiyaya uyğun görməsinə münasibət bildirib. Stat, Ermənistanın bu addımı Rusiyada etiraz doğurub. Bu mövzu ən yüksək səviyyədə təmaslar zamanı müzakirə olunmalıdır, deyə Zakharova bildirib. Qeyd edək ki, Rusiya Prezidenti Vladimir Putin Ermənistana səfər edərsə, Roma statusuna əsasən bu ölkədə həbs olunmalıdır.